Türkiye Ali Seçki Şurası bildirib ki, Türkiye seçki günü bir sıra qadağalar tədbiq edib. Belə ki, səs vermə günü saat 6:00-dan gecə 00:00-a dək spirtli içkilərin satışı qadağandı. Yaşayış məntəqələrində təhlükəsizliyin və asayişin qorunmasına məsul şəxslər istisna olmaqla hər kəsə silah gəzdirmək qadağandı. Seçki günü kafe və internet kafe kimi bütün əyləncə yerləri bağlanacaq. Əyləncə məkanı olan restoranlarda yalnız yemək verilə bilər. 18:00-dan əvvəl toy etmək də qadağan edilən tədbirlər sırasındadır.